Erməni analitik Alla Aydiyan Ermənistanın baş naziri Nikol Paşinyanın Milanda Qarabağla bağlı açıqlamalarını şərh edərkən maraqlı məqamlara toxunub. Axaraz xəbər verir ki, Aydiyan erməni saytına müsahibəsində Ermənistan hakimiyyəti içində gedən söz-söhbətlərdən xəbərdar olduğunu bildirib. Mən hakimiyyət daxilində baş verən bəzi vacib məqamları adi insanlardan çox bilirəm. Belə ki, Paşinyan bugün keçmiş prezident Serj Sarkisyanın atəşkəs müqabilində Meğri və 7 rayonu Azərbaycana qaytarmaq istəməkdə ittiham edir. Mən bu söhbətin bəzi detallarını bilirəm, amma tam olaraq mənzərəni görmək olmur, deyə ekspert bildirib. Aydiyan istisna etmir ki, məhz bu fakt Sarkisyanın hakimiyyətinə son qoyub. Erməni analitik qeyd edib ki, Nikol Paşinyan Milanda danışarkən Ermənistan cəmiyyətini manipulyasiya edib. Hamı Paşinyanın Qarabağla bağlı tezisini yaxşı bilir. Bütün tərəfləri razı salacaq həll variantı ilə razıyam. Azərbaycan tərəfinin bununla bağlı əks fikri Qarabağ Azərbaycanındır və nida işarəsidir. Belə çıxır ki, Paşinyan bu fikirlə razıdır. Bu manipulyasiyadır. Amma gərək Paşinyan bu tip manipulyasiya və maxinasiyalardan əl çəksin. Axı bu mövzu öz həssaslığı ilə seçilir. Xatırladaq ki, Meğri şəhəri 1929-cu ildə Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Levon Mirzayan tərəfindən Ermənistana bağışlanıb. Meğri Azərbaycanı Naxçıvanla birləşdirən yeganə dəhliz idi. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.